44 günlük vətən müharibəsinin şəhidi Ağa Qardaş Abbasovun haqqında çəkilən 49 dəqiqəlik Mənim Mərd Balam filmi onun qəhrəmanlığı, vətən yolundakı şücaətindən bəhs edir. 1992-ci ildə Zərdabın Hüseynxanlı kəndində anadan olan şəhid baş leytenant Ağa Qardaş İlhamoğlu Abbasov 2016-cı ilin aprel döyüşlərində də iştirak edib. Xüsusi təyinatlı qüvvələrin zabiti cəbhənin Füzuli, Cəbrayıl istiqamətlərindəki ağır döyüşlərdə iştirak edərək misilsiz şücaətlər göstərib. Deməli Ramin Bağırovun rejissor Ramin Bağırovdur. Filmin amma digər işləri Türkiyədə həyata keçirilibdir. 49 dəqiqəlik bir filmdir. Filmdə onun uşaqlığı, gəncliyi, döyüş yolu hamısı əksini tapıbdır. Ağa Qardaşın son döyüşü Füzuli rayonu istiqamətində olur. Sentyabrın 28-də şiddətli döyüşlər zamanı ağır yaralanan qəhrəmanımız şəhid olur. Onun nəşi neytral zonada qaldığından yalnız 38 gündən sonra tapılaraq ailəsinə təhvil verilir. İgidimiz Zərdab rayon Hüseynxanlı kənd qəbristanlığında torpağa tapşırılıb. Qəhrəmanımız haqqında çəkilən film gənc və yeniyetmələrdə vətənpərvərlik hissinin oyanmasına da müsbət təsir göstərəcək. Gənclərdə vətənpərvərlik hisslərinin aşılanmasıdır. Bugünlərin bütün ictimai heyət buradaydı. İnsanların hər bir şəhid ailələrinə bu bir diqqətdir. Biz bunu düşünürük. Və gənclər də diləyirik ki, onlar şəhidlərimizi unutmasınlar. Çünki şəhidlər vurulanda yox, unutulanda ölürlər. Şəhid Ağa Qardaş Abbasov ölümündən sonra vətən uğrunda, Füzulinin azad olunmasına görə, igidliyə görə, medalları və 3-cü dərəcəli rəşadət ordeni ilə təltif olunub. Aqil Əsədov, Nərimin İbrahimova, Zərdab.